Amıksın sen. Ayda, maşının təmirinə pul verəcəm indi. Ay sinəpox, ay sinəpox. Görürsən, görürsən ki iş görürəm orada. Bəv! Qapı! Qapı amıq! Ah! Bədənim yoxdur. Oh, hiss eləyirəm ki bir aylıq maaşım getdi. Bu amıqları indi bura düşürdəcəm. Heyvan kimi işlədəcəklər bunları. Amıq! Sən kimə siqnallayırsan? Ha? Hə? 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 Nə? Hə? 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 Aha, deyir Nabokovun yanında gəl danış. Ötür ona. Ay kişi, Nabokov niyə belə tənbəllik eləyir ki? Bu xiyarın tənbəlliyinə bax. Götür, yığ apar. 126 da burdan verdi. 6 dənəsində 126 verdi. Halbuki bayaq bir dənəsini qəbul eləsəydim, 300 dollar yiyəcəydim. Neyse, heb yox. Mən vicdanımı 300 dollara almaq olmaz. Yenə 400 təklif eləsəydilər, düşünərdim. Gedək. Mən eləmədim. Mən eləmədim. Mən eləmədim. Mən qətiyyən demə oyun qutardı. Burası niyə pul getdi? Pay ay da, mən eləmədim axı. Maşın elədi. Ayda hələ gedəcəm. Maşının təmiri oturacaq içimə. Adam öldürmüşəm, maşını xarab eləmişəm. Borc içində üzürəm fonda oxuyan mahnı. Aha, deyirlər yaxşı iş bacardın zat falan. Get yat. Da içimi oturduğu oturub da gedim yatım bir olsun içində, hə. Oy, bu nədir ala? Siz borca saldınız bizi. Ona görə biz sizə bir dəfə istisnavi şəkildə 264 dollar borc veririk. Sonra olmayacaq ha yəni. Öpürəm. Yox, bu dövlət öz millətinə baxır. Hə, bu gün də yük yoxluyuruq. Gəl, gəl, gəl amıq, gəl görüm nə daşıyırsan, gəl. Salam ölək. Pəncərə açmağa ehtiyac yoxdur, mən qapını açaram. Sentyabra qədər bu mən eləmədim. Kresloma bugün nəsə olub, öz-özünə fıss eləyir. Aa, nə oldu? Bəyə gözün texniki problem yaşayır. Stol xarab oldu. Mənim kreslom son günlərini yaşayır deyə. Ya bugün sabah rəhmətli olacaq deyə. İndidən can verir, o can vermə səsləri idi, səhv başa düşməyin. 2 dənə xaladelnik, 10 dənə sement falan, feşməkan, aha. 2 dənə sement, 3 dənə sement, 4 dənə sement. Xaladelnik, xaladelnik. Çıxdı nə bura? Ay sağ ol. Bunlardır. Ondan sonra xaladelnik. Deməli, tualet bir dənədir, nəsə uyğunsuzluq var ha, öz aramızdır. Mən indi bunu buraxım, buraxmayım. Məzələn sizdə, mən haradan bilim bunu buraxmalıyım ya yox. Belə baxanda get. Çünki sən 2 dənə daşımalıymışsan, amma 1 dənəsini daşıyıbsan. Belə problem yoxdur. Əgər ikisini deyib üçünü daşısaydın başqa məsələdir. Nə? Ver görüm sənədini mənə. Aha, yaxşı, yaxşı, yaxşı. Xsirq digit düzdür. Yaxşı, bir dənə kargona baxaq sənin. Düşür görüm hər şeyi. Düşür. Nəsə mən bu amıqdan şübhəliyəm. Ona görə belə detallı yoxlamaq istəyirəm. Aç görüm nə var burada. Nə deyirsən, nə çifundur azad nədir hə? Ağzın danışığını bilə. O. Da sənin nəsə nito var. At görüm bunu. Aaa, əclav köp olub. Kontrabanda daşırmışsan hə? Ay səni Andres, ay səni oğreş. İndi gözlə kakos, yaxşı. Buna bax, sən bilsən özün nə tər poxa salmışsan bu dəqiqə. Başqa. Simentin içində də daşıyırmış, buna bax. Ooo, sən xəbərin var da, sən çıxmayasın türmədən. Hə, amıq, sən anan ağladı da bilirsən. Getdin Antona, hə? Barasta Oshipka. Dədəndir sən Barasta Oshipka eləyən səni şey eləməklə. Nədir? Bu dünyaya gətirməklə. Aslında dədəsi gətirməyib, ona dədəsi vasitəsi olub. Nəysə. Co, öldü eşəyin. Salam mələkü, pəncərən sən yerinə açdım. Ay, o, salam mələk. Ver görüm sənədini.
Ağzımın içinə soxma da sənədi sıraca. Rally dəndi, 42-yə qədər keçərlidir, iyuna qədər keçərlidir. Hər şey düzdür, bir dənə mülkü odur ki, keçi. Salam mülk, nə qəşə keçin barə sənin belə. Baxım görüm, keçini ***dən narkotik zat daşımırsan təsadüfən. Hə amıq, al sənin pasportun, sən keçirsən, sağ salamat. Deyəcəydim de pasportun sənədi. Nəysə, get, sağ salamat. Sən yaxşıdır kargon. Bir dənə normal adam keçib. Bugün o da sənsən də. Yəni heç bir problem olmayan. Get, yaxşı ol. Də üzürü say, də pəncərəni də qırdım. Belə çox borculuq elədim. Bilmədim yaxşı oğlansan. Get. Bilsən də hər cür acı gic görürəm də burada. Aha. O, bu məni yaman əziyyətə salacaq. Salam. Ay, sən niyə inə prişlenə oxşuyursan? Ver görüm bir dənə keçim var. Umar Urkva, Umar Urkva. Yaxşı aş görüm. O. O. Sənin 2 dənə keçim var. 2 dənə keçi olanda nə olur? Aç görüm. Aa, 3 dənə keçi var. Sənin 3 dənə keçin var. Deməli nə qarmaq lazımdır? İkisini öldürmək lazımdır. Bax indi yerinə oturdu. İkisini öldürdüm öldürməyin, amma yenə də buraxmayacağam səni, çünki sən oğraşsan, səhv sənədlə gəlmisən. Bir get. Yaxşı ol. Nə? Nə? Amıq nə? Ah. Atsu ay. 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 Mən bu dövlətin bütün iqtisadiyyatını çökdürəcəm. Şəxsi iqtisadiyyatımı çökdürdüyüm kimi, ay kişi. Nəysə, nəsə uyğunsuzluq olan kimi buraxmamalıyam. Bu bir XQI qeydiyyat ünvanı olan amıxı da buraxmamalıyam. Yaxşı. Salam eləcə. Bu Bakın bardlarına zada bax. Salam. Biznesdir. Bizneslə məşğul olmaq istəmirsən? Hə, nəyin var satdıq? Siqaret sata bilərəm. Ona satır. Kofe, vodka, nələr alır? Kartoşka satır, tualet alır. O, nələr alır? Mən bunları sənə hardan çıxardım belə pis çıxmasın? Sənədlərini ver. Ver, ver, ver akrobatan. Hə. Deməli Tamer Fadel, Tamer Fadel, Tamer Fadel. Aba uyğunsuzluq var. Bax amıxsan sən. Bax görsən müddət bitib. Müddət bitib amıq. Müddət bitib. Mən səni çıxar buraxa bilməyəcəm. Pox bu ye. Burası hələ yenə də biri səni incidim sərhəddə. Ha, vaxtımı deyir boşa xərcləyirsən. Sən mənim vaxtımı boşa xərcləyəndən olur. Brat, mən səni buraxmıram. Kargo listində uyğunsuzluq var. Bitdi. Davay. Dis payda öz ölkənə. Amıxa bax. Hələ sağ gözdə bonusdur. Sağ bir dənə bonus da atıram. Aaa! Oy. Salam mələkü. Gəl ver görüm sənədini. Ümid edirəm hər şey yaxşıdır. Mən də ümid edirəm. Aaa! Aaa! Amıx! Bu amıxa bax! Sürə! Sür, sür, sür maşına davay. Xotda. Amıxa bax qaçır sərhəddən. Gözdə, amıx məndən qaça bilməyəcək. Davay, gəbra, gəbra. Hələ miqalkanı qoşmamışdım. Davay, çıx sür qırağa. Öl elə amıx. Amma öz aramızda yaxşı ki tapanca aldım. Gördünüz bir qurdara şak. Vəsio. Cərmə də eləmədilər öldürdüyüm üçün. Aha, aha, der filan yerdə hardasa briqada var, ged onlara kömək elə. Kapitan Sarokin sənlə bir yerdə gedəcək ora. Oh, qəşək. Dayı, məndə 2 dənə tapmaca 2 dənə tapanca var idisə, mən nə inirdim onda tapmacanı, hə? Mən nə inirdim onda tapancanı alıb? Nəysə, budur Gavrilov. Bundan deyir, bir yerdə ged, orada bir komanda var. Komanda itib de, əlaqəni itirmişik. Get gör, nə olub, orada üsyankarlarla, üsyançılarla dalaşırdılar falan. Nə var burada? Heç nə yox. Aa, burdaymış bunun kapotu. Yaxşı, başa düşdüm. Komanda hardadır? Sən öl çıxıb sizin ananız... Nə baş verir? Oo. Teröristlərlə polislər. Aa, Gavrilov satqındır deyir. Aa, öldürdülər. Öldürdülər. Aa, bav, bav. Olmaz elə şey. Siz elə bilirsiniz məni öldürmək belə rahatdır. Bu bir. Hətta donmadan amıq. Oyun niyə donur? Güllə atanda. Niyə donur bu?
A bax, amıq niyə donur oyun? A xiyarsızsız. A yox, ölməliymişəm. Ha, ölmə deyir. Acarstan sənə ehtiyacı var. Belə də olmalı idi. Buna görə donurdu oyun. Nəysə, elə belə sən ölmüsən, ona görə qaçdılar, getdilər. Bir saat sonra gəldilər, səni tapdılar. Nəysə, Sarokin isə öldü. Yazıq Sarokin. Nəysə, hansısa güclü oyunu oynamışa full ultrada. Yəni, yenə də donmurdu. Amıq, sən nəsən belə donursan? Nəysə, məndən deyəsən sərhədçi çıxmayacaq. Amıq sənsən.